Salam değerli emeklilerim. Her birinizi salamlıyorum. Allah sizi var eylesin, Allah sizi berhudar eylesin. Kısaca size haberler vereceğim. Çok uzatmak fikrim yoktu. Çok uzatma fikrim yoktu. İki mevzu üzerinde dayanacağım. Birinci, Suret Hüseyinov'u kim öldürdü, niye öldürdü, kimler öldürdü ve niye öldürdü? İkinci mevzu, Kabil Türkoğlu gelir, Aliyevlerin dönemi sona yetti. Kabil Türkoğlu gelir, hazır olun karşılamağa. Ama ver baştan deyirim, ver baştan deyirim. Mənim hökumətə gəlməyimə kimlər mane olacaqsa açıq deyirəm. Gələndən sonra çox ağır cəzalandıracağım. Çox ağır. Eleştirə bilərsiniz. Gələndən sonra nə edirsiniz eləyin. Nə bilim, mən ki, ölkəm ki işğal altındadır. Bak, bunu diqqətlə qulaq asın. Bak, bu kadrar de tarixə düşür, tarixə. Mənim ölkəm işğal altındadır. Mənim ölkəmdə bir neçə ölkənin qoşunları var. Mənim ölkəmin namusu başka milletlerin altına atılıb. Mənim devletimin başında duranlar qeyri-millətlərdir. Mənim dənizim, mənim çaylarım, mənim bizim daha doğrusu meşelerimiz, vətənimiz ancaq bizə həsrət edilib. Bütün zənginliklər bizim elimizden bir aile tarafından veya bir neçə aile tarafından alınır. Hamı da bilir ki, ölkədə ancaq bədənini satanlar, petxular, namussuzlar, narkotik satanlar, insan alverçisi, organ alverçisi, banditler yaşayır. Qalanları sürünür, 6 milyon insanı ölkədən didərgin salıblar. Belə bir çıxılmaz durumda, belə bir nəvi İlham Əliyev çıxır, deyir ki, mən sosial şəbəkələrə baxıb ölkə idarə edirəm. İlham Əliyev deyir ki, mən nəvələrimdən, balalarımdan mənə məlumat, onlar baxırlar sosial şəbəkəyə, mənə məlumat verirlər, mən ölkədə qərar qəbul edirəm. Yəni, deyirəm, açıq deyirəm, mənim ölkəmin belə bir işğal altında olduğu dönemde kimlerse sosyal şebeke üzerinden hardansa neyinse beni gözden salmak için mi ne bileyim hasa mene karşı kara PR kampanya yaparır. Bir başa deyirəm and olsun Allah'a ki Merkezi Afrika Respublikası en o Afrika'nın en ucu o ağır respublikalarında onlara yer bəyər eləyəcəm. Onları ölkədən rədd eləyəcəm. Çok ağır cəzalandıracağım onları. Açıq deyirəm. Mənə, hökumət başına gəlməyə mani olanlar hamınızı ağır şəkildə cəzalandıracağım. Kim olursa olsun, başta Vidadi İskenderli olmak şartıyla. Heç kimin de bağışlayası deyiləm. Bak bunu açıq deyirəm ha. Bunu açıq deyirəm. Açıq deyirəm. Mənim ölkənin başına gəlməyimdə, zaten heç kim gələ, bir Əli Kərimliniz var, Əli Kərimlimiz var deyək. Əli Kərim de deyir ki, harada olsa deyir, Əli Efirdə de deyir, qonaqlıqda da deyir, hamısı çatdırırlar değil mi? Deyir ki, mən prezident olmaq fikrim yoxdur. Ama halk ehtimatsa göstərərsə belə halkı, mən olaram. Ha, ne ehtimat? Ha, ki, olmaq fikrim var, özde olacağım, kurtarıcı etdi. Deyiləm, bugün bir daha emin edirəm ki, sizi indi verəcəyim xəbərlərlə İlham Əliyev kitabı bağlandı, Qabil Türkoğlu ölkəyə gəlir. Acaba Qabil Türkoğlu ölkəyə prezident kimi gələcək, ya ölkədə prezident seçimlərində mi iştirak eləyəcək? Hamının haqqıdır, o cümlədə mənim haqqımdır. Ya Qabil Türkoğlu sadəcə olaraq seçilə bilməyib müxalifət lideri kimi xidmət göstərəcək, bunu zaman göstərər, bunu Azərbaycan xalqı bilər, bunu Qərb tərəfdaşlarımız bilər, kimi seçər, kimi neynəyər. Deməli, dəyərli vətənim, dəyərli soydaşlarım, yenə də təkrar edirəm. Altını cızaraq deyirəm, gəlirəm ölkəyə, gəlirəm, prezident olmaq üçün gəlirəm. Ve değerli emekçilerim, mevcut şərait yaranacak gəlirəm. Mevcut şərait yaranana bile hoppana hoppana gələsiz öyle mi? Mevcut şərait yaranacak gəlirəm. Bir ordu ilə gəlirəm. Her yer bəyər olacak gəlirəm. Ama deyirəm, açıq deyirəm, ziyanın yarısından da qayıtmaq xeyirdir. Benim hükümet başına gəlməyim üçün, mənə mane olanlar, gəlməyimə mane olanlar, mane olanlar, hamısı ölkəni tərk etsin. Ciddi cəzalanacaq. Mane olanlar kimlərdir? Deyirəm sizə. Hansı kateqoriyadır? Deyirəm sizə. Xüsusilə ölkədə nüfuzu olan, xüsusilə ölkədə nüfuzu olan müxalifət ya iqtidarda ya mediaya çıxan, mənə qarşı qara kampaniya yaparan o TikTokçular da qarı, bir neçə, bir 10-15 TikTokçu var onlar daxil. Deyirəm sizə. Bunlar ölkəni tərk etsinlər deməzdim. Cəzasını alsınlar zaten göndərəcəyik. Daha sonra muhalif liderleri vuranlar, muhalif liderleri tanımış simaları vuranlar, vurduranlar,
şerri peps edenler, hakiminden tutun, onun şerriyenden tutun, onun sifarişçisine kadar. Hamısı hazır olun. Kabil Türkoğlu gelir. Bundan başka, kalın hamısı, mənə mani olmayanlar, mənə dəstək verənlər, hamı ödüllendiriləcək, özü güclü şəkildə ödüllendiriləcək. Bana deyirəm, çox güclü ödül veriləcək. Bakıdan ev hədiyə, o milyonluq maşınlar hədiyə və s. və ilə. Bunu açıq və net deyirəm. Qabil üçün Azərbaycan xalqı psat, hamı bilir. Ən sevilən cəhbətçilərdən də soruşuram, başda deyib, sən bizdən də çox sevilirsən. Qabil üçün, mənim bütün Azərbaycanın o fəalları mənim komandamdır. Heç partiyada olanlar olmayanlar mənim komandamdır. Biləsiniz ki, istər cəhbətçilər olsun, Əli Kərimli vermədiyi vəzifəni mən sənə verəcəm, əgər layiq sənsə. Hansı pləkənə, hara uyğunsan ora yerləşdirəcəm. Deyiləmədən, bugün bir daha əmin oldum ki, mən artıq İlham Əliyevlər gedir, Əliyev gedir. Ən böyük güclərdən xəbər almışdım mən. Ən böyük gücdən. Mən ona işarəsini verdim efirdə. İlham Əliyevin sonudur. İlham Əliyev gedir artıq oktyabr ayı. Mən sentyabr demişdim. Onlar dedi oktyabr ayı Əliyevlərin sonudur. Və dünən üçün mən sizə burada efirdə göstərdim canlı yayımda. Sabah dəhşətli xəbərlər olacağını göstərdim. Bugün mənə atdılar, mən daha doğrusu həmin adama atdım ki, generala ki, bəs deyirsən, Nusret Hüseynov ölübdür. Mənə niyə xəbər vermədin sən, birinci? Deyir ki, həmin adam deyir ki, mən bunu dünəndən bilirdim, bugün öldürüləcək. Daha doğrusu yox, dedim, mən bunu dünəndən bilirdim. Surətin öldürüləcəyini, öləcəyini dünəndən bilirdim. Mən ona görə bu adam deyir, ha bircə dəqiqə qoy burada baxım xəbərlərə. Mən burada deyir, mən bircə qoy tarixinə baxa, Surət Hüseynovun öldüyü tarixə baxa. 31 iyul 23-cü il baxa görə saat neçədə ölübdü, bilmirəm mən hələ ki. İndi hər halda dəqiqləşdirib deyiləcək sizə. Mən adam mənə dedi ki, mən bunu dünəndən bilirdim. Ki onu öldürəcəklər. Hələ sırağa gündən bilirdim onu öldürəcəklər. Öləcək o. Sadəcə olaraq, əzəmədən biləsiniz də mən burada elə belə danışmıram. Mənim burada İlham Əliyev məhkəmə kağızları buradadır, məndədir. İlham Əliyev, o bizim dövlət təhlükəsizlik xidmətində işləyən adam olub. Almaniya sənəd göndər, vay İlham Əliyev. O bizim dövlət təhlükəsizlik xidmətində çalışan adam olub. İndi Almaniyadan Rusiyaya və bizlərə, haralarına, bizim istəmədiyimiz qurumlara məlumat ötürür Qabil Türkoğlu, yəni Qabil Məmmədov. Deməli, Almaniyada mənə məhkəmə olubdur, mən olmam, şey mənə lazım bilmək. 22 dəfə məhkəmə olub, heç mənə çağırmırlar artıq, 22 dəfə istəyiblər. Nəsə Almaniyada deyir ki, biz sənin hər şeyinə bələdik, sənin harada məlumat aldığını da orada göstəriblər bir-bir. Sən təmiz adamsan işini görcünən. Neysə, dəyərli vətənlərim, dəyərli soydur. Alman devləti məni hər evdən nə qədər su içirəm, qramına qədər bilir Alman devləti. Burada addım atanda da üfürə-üfürə, su içəndə də üfürə-üfürə atıram, içirəm, addım atanda üç dəfə fikirləşir və ayağımı yerə qoyuram. Mən bilirəm ki, mənim hədəfim kimdir, kimlərin hədəfindəyəm mən. Trilyonları olan, dünya səviyyəli mafiyalarla, adam öldürənlər, əli qana batanlar, İlham Əli. Mən bilirəm bunu, hamısının fərqindəyim. Sadəcə deyilən vətənlərim diqqətdən qulaq asın ki, görürsünüz ha, mən sizə dedim ki, İlham Əliyev oktyabra qədər, o yəni oktyabr daxil olmaqdan İlhamın sonudur. Mən sentyabr deyirdim hər zaman. Amma böyüklər elə dedi də, mən nə qalim, dünya cüzülərindən gələn mesaj buydu. Və deyilən vətənlərim artıq, biz bugün, mən indi biraz önü görürəm, biraz önündən xəbər alıb deyirəm, bəziləri də deyir, təkmən yox. Amma İlham Əliyev bunu 3 ay, 5 ay, 1 il qabağı İlham Əliyev çox gözəl bilir, bizdən də yaxşı bilir. Dəyərləmədən görürsünüz ki, son zamanlar bütün müxalifəti yerli dibli məhv eləmək istəyirlər. Sanki kimçənin ölkəsi kimi, ərəb ölkələri kimi, yəni bu ölkədə heç müxalifət yoxdur. Yəni Amerika məcbur olsun elə bu sülalə, kraliyyət sülaləsi olsun belə gəlsin deyəsin. Bu da gördülər, belə eləyirlər bir tərəfdən. Bir daşdan 5 quş vurmaq istəyirlər, bu tərəf alınmır, qardaş. Belə eləyirlər, bu alınmır. Zaten Azərbaycanın olan bloggerləri, jurnalistləri dünyanın heç bir ölkəsində yoxdur.
Azərbaycandan çıxan səs, baxın 85 milyonluq İranda bir dənə qabili var mı? Bir dənə qənimət var mı? Bir dənə bu blogerlərdən yoxdur, yoxdur, qardaş, yoxdur. Nə İranlı, başqa ölkələrdə də yoxdur. Rusiyada da bir dənə Navalny var idi, o da Amerika çəkirdi qabağa. Hər tərəfli dəstək var idi. Amma o da gördü sonunda, o da neytrallaşdırdılar, basılar içəri. Hə, dəyərli həmvətənlərim, Qabil Türkoğlu gəlir, hazırlaşın qarşılamağa Qabil Türkoğlunu. Qabil Türkoğlu elə belə gəlməyəcək. Hazırlaşın. İlham Əliyevin son 100 günündən bir 5-6 gündə getdi. Son 100 günündən 5-6 gündə getdi. Deməli, dəqiq gün deyəmərəm, amma İlham Əliyevin sentyabr, xüsusilə də ən sonuncu, oktyabra İlham Əliyevin sonudur. İlham Əliyev artıq, burada deyəcəyiz, surətini öldürdü. Əzəm ədəm, surətin necə öldürüldüyünü, Navi çoxdan çox güman ki, zəhərləndi. Bax, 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 deyirəm, ha. General mənə dedi ki, mən Sürət ölməmişdən qabaq bilirdim o öləcək. Hələ Sürətdən də başqa adamlar öləcək. Bilirsiniz də Kəlbəcəri verən adam var idi. O Talış general idi deyəsən səhvən. Talış o aynəsə də çıxdı ya. Adını bilənlər yazsın zəhmət olmasa. O qəhrəman zabit. Hancı Nəcməddin Sadıqov Kəlbəcəri aldı. 2 aya verdi. Onu göndərdilər Zəngilana. O komandir var idi. O Talış. Gördünüz onu nə tez öldürdülər? Onu tez bazar öldürdülər. Elə bir qəhrəmanı. Gördünüzmü? Niyə? Niyə arxivlər açılmasa? O dedi ki, mən dedim ki, Kəlbəcəri məndən alırlarsa Kəlbəcəri verəcəklər. Kəlbəcəri verəcəklər. Dəyərli vətəndaşlarım, dəyərli soydaşlarım. Erşad bəy, yekunlaşdırmaq istəyirdim, biraz az yayım. Hə, mən də qısa bir dəqiqə ürək sözlərim. Buyur. Gəlirəm, gəlir. Salam, hər vaxtınız xeyir olsun. Deməli, görürsünüz də, ölüm haqdır. Bax, indi Sürət Seyrovun ölüsünə... dirisinə söyəndəklər. Amma biz sağlığında bunu deyirik. Bay İlham Əliyev, bu sənin üçün də var. Bu millət vəkilləri sizlər üçün də var. Götə girənlər, Ərin Ağiyev sənin üçün də var. Kamran Əliyev sənin üçün də var. Görün, Hacı Madər öldü, bir nəfər rəhmət yazdı. 33 ilin deputatıydı. Hamı. Allah şükür öləndə səni də görmək söyəndəklər. Va, skuterdən gəlirəm, baxı. Yaşamaq gözəldir, en gözəl. Valla gözəl. Ya bu ömrü kişi kimi yaşayabilir? Bak söndə, bayırda. Gəlin burun öldürür. Baba, tək tərha gelirəm öldürür. Şəlləmirəm. Və baxıram, kayf tuturam. Niyə? Bak ölənin dalında belə söylürlər. İlham Əliyev, sənə heç kimin cəsarət eləmədiklərini bizdən deyirik. Sağlığında qulağın eşidir İlham Əliyev. Atavın ruhuna soxum İlham Əliyev. İlham Əliyev, sən qəhbəsən. Bax, sənə deyirəm, İlham Əliyev, Mehriban Əliyeva, sənə deyirəm. Sən cırıqsan, ölkəni belə idarə eləmirlər. Qəhbənin balaları, Turov gücünə, DTX gücünə, polis gücünə, milləti yaman günə qoyursun. Bəli, bugündən sizin üçün də var. İlham Əliyev də öləcək. Keymə tezib gedirdi, güya İlham Əliyev ölümsüzdür. Qəhbə Mehriban da öləcək. Görbəgör Heydər öldü, nə oldu ki? Hamısı öləcəklər qəhbə balaları. Amma bir var kişi kim ölmək? Bir də var ki, cındır kimi ölmək. Ona görə bütün Azərbaycan xalqına səslənirəm ki, cəsarətli olun. Ömrü verən Allahdır. Bu həyatı bir dəfə yaşayırıq. Onu da kişi kimi yaşamalıyım. Soğum Sürət Hüseynovun da ruhuna. Sağ ol. Sağ ol, var ol. Çox sağ ol, qardaş. Dəyərli vətənlərim, dəyərli soydaşlarım, Sürət Hüseynovu niyə öldürdülər? Sürət Hüseynovdan başqa kimlər öləcək? Çox adam öləcək, dəhşət öləcək. Azərbaycan hökuməti İlham Əliyev Putinlə danışıbdı. Dövlət Təhlükəsizlik Xidmətinin xarici kəşfiyyatdan əsasən də FSB danışıblar. Bütün canlı arxivlər öldürülməlidir. Bütün canlı arxivlər öldürüləcək. Biləsiniz. Sizin xəbəriniz olsun ki, Putinin sirrini bilən adamların yarıdan çoxu artıq öldürülübdür. Yarıdan çoxu öldürülübdür. Şəxsi mühafizə, şəxsi ailəsini daşıyan, nə ailəsindən ilgilən, hamısı öldürüldü, dəyərli vətənlərim. Siyahı verilibdir, ortaya siyahı çıxarılıbdır. Kimlər öldürüləcək orada? Orada Rəsul Quliyevdən tutmuş, və bu surətdir, zaten bu heç öldü. Orada Rəhim Qaziyevə qədər, nə qədər adam varsa Heydər Əliyevin sirrini bilən hamısı öldürüləcək. Xalq cəbhəsinin bir yanlışını deyim, açıq deyirəm, amma sevsəm də yanlışını deyim. Xalq cəbhəsinin Elçi bəydən irəli deməsi, Elçi bəy kimi xainlə irəli deməsi, Elçi bəyin də bütün versiyalarda, bütün kateqoriyalarda, bütün hər tərəfdə Elçi bəyin Heydər Əliyevin adamı olması.
Birbaşa qohum olması, işçi olması, Elçibəyin atasının belə daşına kustundan əlaqəsi olması, Elçibəyin atasının qəbri hanı, prezidentin qəbrinin biz niyə yerini bilməliyik? Leon şəhərində ortaya çıxması. Yəni, Elçibəyin özü KGB zabiti, atası çox böyük xəyanətkar olduğu, hamısı ortaya çıxdı, İlham Əliyev artıq xalq cəbhəsindən malalayırdılar Elçibəyi. Ha İlham Əliyev də müsavat xalq cəbhəsi cütlüyü kalpaza çörəksat deyirdi. Elçibəy sanki bir xalqa sevdirir. Ham bilir ki İlham Əliyev kimi sevmirsə xalq onu sevir. İlham Əliyev xalq kimi sevirsə İlham onu sevmir. Deməli dəyərlən vətənim artıq Elçibəyin də Heydər Əliyevin adamı olduğu, Elçibəyin bu ölkəyə Heydər Əliyev qədər xəyanət elədiyi ortaya çıxandan sonra artıq insanlar bildi ki Elçibəy artıq Əli Kərimli də biraz prezident olsa da Əli Kərimliyə də xalq ucu çox şeyi bilir artıq. Artıq Elçibəy barədə heç nə gizlin qala bilməz. Onsuz da Heydər Əliyev arxivləri içini dağıdıb, poxa döndərib, arxivləri yandırıbdır. Onsuz da arxivlərdə bizə bir şey qoymayıblar. İndi nə deyir? Canlı arxivlər. Canlı arxivlərdir, canlı arxivlər. Canlı arxivlər kimdir? Bu ağzı qara danışanlar var. O məni də söylürlər. O adını müxalifət qoyanlar. Onlar canlı arxiv zaten, onlar heç nə görmüyüb. Onlar dədəsinin pulu olubdur, rüşvətxor olublar. Sonra da müxalifətə keçən avara axmaqlar olublar. Onların başını buraxın. Canlı arxivlər deyirəm sizə. Canlı arxivlər deyirəm sizə. Canlı arxiv kimdir? Məsələn, kimdir təxminən? Necmədin Sadıqov. Necmədin Sadıqov. General Orucovlar. Rəhim Qazıyev. Rəhim Qazıyev. Heç kimin partiyası tanınmadı. Pənah Hüseynin partiyası tanındı. Ha, Pənah Hüseyn. Canlı arxivlər. Bax, bunlar hamısı öləcəklər. Görəcəksiniz. Bunların ən başında duran o inqilab, narkotik inqilab deyən ən təhlükəsiz siyahının başında duran adam kim idi? Siyahının başında duran adam kim idi? Surət Hüseynov idi. İkinci yerdə ya Rəsul Quliyevdi, ya Rəsul Quliyevdi siyahada ikinci yerdə, ya Rəhim Qazıyevdi. İkisindən biri var, Rəhim Qazıyev. Sonra o daxili qoşunların komandanı var, arada bir danışır, o Ukrayna tərəfdə olur. Fəhmin Hacıyev, o da siyahıda var. Bunların hamısı öldürüləcək, canlı arxivlər öldürüləcək. Çünki bir mənalı olaraq deyirəm sizə, İlham Əliyevin sonudur. Bu payızda, bu sonbaharda, bu 23-cü ilin sonbaharda, İlhamın sonudur. Artıq dəyərlən vətənlərim, bunlar hamısı ilişki var, bilirlər. İlham Əliyevi gətirən qüvvə, Putini gətirən qüvvədir. İlham Əliyevi gətirən qüvvə, Ərdoğanı gətirən qüvvədir. İlhamı gətirən qüvvə, ilhamı götürən qüvvədir. İlhamı götürən qüvvə bizi gətirən qüvvədir. Və onlar da yalan ya gerçək nələrsə abişat edirlər. Yəni, çüçilanı qoyarsan, hamısının ikinci dvayniki, trayniki var axı. Yəni, yalanla onu öldürərik, maskalayarıq. Onsuz da bizdən bir də ayılırıq ki, Qəddaf ölməyib, ayılırıq ki, Hitler ölməyib, ayılırıq ki, belə ölməyibdir. Yəni, bunları gətirən qüvvə, götürən qüvvədir. İndi, bunlar da nə istəyirlər? Bunlar nə istəyirlər? Nə istəyirlər? Bunlar da. Onların ən böyükləri Putindir. Putinlə məsləhətləşərək arxivlər onsuz da məhv olubdur. Nə qədər canlı arxivlər varsa hamısı öldürülməlidir. Hətta öldürülənlərin içində Sevil Əliyeva var. Hətta öldürüləcək insanların içində Mehriban Əliyeva var. Ya qaçılması ya diri, yəni öldürməsi. Diri ələ keçməməli. Dəyələmədənlər. Uzun sözün qısası. Birinci öldürülənlər siyahısında Elçibəy dönəmindən Heydər Əliyev dönəmdə keçid, o xəyanətlər, o insanların ölümü bahasına, Xocalı soyqırımı bahasına, 20 yanvar metrosun partlatması, avtobusun partladılması, o Qarakənd hadisəsi, bunların bu canlı arxivlər öləcək birinci. Birinci bu canlı arxivlər öləcək. Bu canlı arxivlər birbaşa İngilisə də təsir eləyən arxivlərdir. İkinci arxivlər, ikinci, konkret. İndi mən bilmirəm bunu, zaten də bəzi hiss edirik biz bunu, amma dəqiq. O son zamanlar partladılan vertaliotu rusların partladığını, 14 pilotumuzun öldüyünü kimlər bilirsə, 8 helikopterlər, vertaliot və təyyarələr partladıldı, helikopter və uçaqlar. Onlar pilotlarla bir yerdə öldürdü, sistemini bağladılar. Yəni, onları bilənlər var bizdə, onların əlbir olanlar var. Sonra Polat Həşimovun öldürülməsi ilə əlaqəli adam, xüsusilə Nəcməddin Sadıqov. Bunlar da öldürüləcək. Yəni, uzun sözün qısası, Qabil Türkoğlu gəlir hakimiyyətə, gəlir hökumətə,
İndi bilmirəm xalq məni prezident görmək istəyəcək qərb və xalq. Xalq və qərb. Demokratik qüvvələr və xalqımız. Xalqımızı çox geri zəkalı eləyiblər. Xalqımız, xalqımızdan olsa and olsun Allah Tural Abbaslıya səs verəcək. Yəni bu xalq o qədər geri zəkalı. Xalq o qədər bir halda ki xalq xalq deyilsə, az xalqdan danışırsınız siz. Babaşın götdən necə verməyinlə danışanda 25 min adam canlı izləyir. Biz burada tarix danışırıq. Biz burada necə deyirlər, fəryad edirik. Qazinin şəhidə, hazır dövlətdə, dövlətçiliyimizin məhvindən danışanda bizə 2000-3000 adam baxır. Ona görə xalq az xalqdan danışırsa, İlham Əliyev tərbiyəsi, Heydər Əliyev tərbiyəsi alan xalqdan mı danışırsınız? Qardaşımın nəvəsi var, mənim qardaşımın nəvəsi var. Nəvəsi Heydər Əliyevi görüb. Qardaşımın oğlu Heydər Əliyevi görüb. Qardaşım Heydər Əliyevi görüb. Qardaşımın atası, yəni bizim atamız Heydər Əliyevi görüb. Atamızın atası Seyyaf kişi Heydər Əliyevi görüb. Onun atası Mamet kişi Heydər Əliyevi. Görün neçə 6 nəsil Heydər Əliyevi görüb. 105 il yaranan ölkəmizin başında 55 ilini bir sürtük ailə idarə eləyibdir. Qalan İsa Qəmbər, o da Heydər Əliyevin qohumu olubdur. Elçi bəy, o da Heydər Əliyevin qohumu olubdur. O da Heydər Əliyevin adamı olubdur. Bir balaca, hələ vəzir ol, o da dilimizi bilmirdi. Qaxlı o prezident oldu biraz. O da bir pox olmayıbdır. Əzəm vətənlərim, dəyərli soydaşlarım. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Mən onu demək istəyirəm ki, sizə. Artıq sərhədlər açılacaq. Artıq Avropaya tərəf, artıq qərb bir qütblü dünya olacaq. Artıq qabil gəlir. Necə deyərəm? Deyim əsasən sizə. Sizlərdən çox şey asılıdır. Sizlərin bu saat hərəkətindən çox şey asılıdır. Məhz Yusiflər meydana çıxandan sonra, məhz mənim Qabil meydana çıxandan sonra bir hərəkətlənmələr oldu. Hərəkətlənmələr oldu. Gördünüz ki, müxalifətdə, iqtidarda hərəkət. Hələ bizim dozumuz artıqdır deyə Avropada AKCP-nin dozundan çəkdilər. AKM-i ləkələdilər. Zaten ləkəliydi də AKM. Yəni, necə deyərlər? Partiyalar varsa da adı varsa bu Azərbaycanda olanlar hamısı istər media olsun istər partiya rəhbəri olsun mənim sevdiyim olsun sevmədiyim olsun hamısı cizgidən qırağa çıxa bilmirlər istəsələr də çıxanmazlar çıxmaq istəsələr də vurub burnunu dağıdırlar ona görə dəyərli vətənlərim dəyərli soydaşlarım bacardıqca dəstəyinizi əskik eləməyin bacardıqca gücünüzü bu ərəfələrdə qabil üçün sərf edin. Sosial şəbəkələrdə orada, burada tək qabil yox, xalqın başqa qeyrətdə olanlarının da təbliğatını, təşviqatını aparın əzizən vətənlərim. İlham Əliyev sosial şəbəkələri vurur. Bax, cihazlar gətirib İsraildən. Şirkətdir də deyəcəz İsrail. Mən dəstəkləyən qüvvələr də var orada. Amma cihaz şirkətlər də şirkətlərdən alır Pegasus cihazları. Yayıma təsir edir, baxış sayına, paylaşıma, hər şeyə təsir edir. Bax, mesajına da, hər şeyə, bəyənmə, hamısına təsir edir. Nəyə görə edir bunu? Nəyə görə? Çünki Aşbada mənim sevdiyim adamlar var, orada olubdu o, hansı ki, qazaqlı deputat da olubdu o, Aşbada o hakimiyyəti təmsil edən şərəfsiz, o Avropalılara qız daşıyan, neydi o qraşın adı, yazın. Dəyərli əmətələrim, dəyərli soydaşlarım, Babilə kuruq duru başbada. Deyirlər, Qabilin bir dənə Qabil deyilən birisi var. Orada deputatlar danışır. Deməli, Səməd Seydov da orada olubdu. Mənim adamlarım da orada olubdu. Dev Qabil var orada. 7000-10000 canlı. Xalqın içində ən çox sevilən odur. Səməd Seydov da İlhamın götünə girməlidir. Deyirlər, bütün Aşba Qabildən danışır. BMT Qabildən danışır. Ki, belə bir sevilən adam var ölkədə. Sırazı, İsraildən. Sırazı, çağırıbdı. Əlin Ağıyı, bilirsiniz də, hücumlar iki yerdən olur əsasən. Deməli, həmi əvvəllər bizə DTX-dan idi, xarici kəşfiyyatda DTX-da idi, indi elə deyil. İndi həmi Daxili İşlər Nazirliyində kiber təhlükəsliyi, bizə qarşı mübarizə aparan cihazlar var. Həmi Rabitə və Texnologiya Nazirliyində, həmi də Devlət Təhlükəsli Xidmətində. Üç yerdə qardaş cihazlar var mənə təsir eləmək üçün. Üç yerdə cihazlar var. Bir baxın, son zamanlar görürsünüz, ən çox təsir edilənlər bizlərik. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, gəlirəm, özü də ildırım sürətinə gəlirəm. Belə gəlirəm deyəndə bəziləri düşünür ki, belə gələcəm, nə bilim, nələr olacaq. Ay qardaş, narahat olma. Narahat olma, bəziləri elə bilir ki, qabı gələcək, qabı tutacaqlar. Narahat olma cinə. İlham qaçanda artıq mən ondan qabaq biləcək, İlham mən biləcək, dünya biləcək. Lazım olan mesaj gələcək, lazım olan güclərlə, lazım olan insanlarla, lazım olan qüvvələrlə
lazım olan anda gələcəyəm. Bu arada cəbhəçilərə böyük ehtiyac olacaq və müxaliflərə. Bəlkə də Quba Badoğlu reytingini qaldırmaq üçün onunsa da prezident soxaq deyə İlham Əliyev qabil olmaqdansa Qubad bəy prezident olsun. Axı bu türmədə olanlar reytingi qalxır prezident. Qubad bəy baxın, heç nə olmasaydı Qubad bəy prezident olasaydı. Qubad bəy heç müsavatın önünə keçəməyəcəkdi. O da qalsın xalq cəbhəsinin önünə keçmək. Deməli Qubad bəyin reytingini qaldırmaq da olar. Ya Qubad bəyi ümumiyyətcə həqiqətən sındırmaq, qəribin adamı nəfəsini kəsmək də ola bilər. Yəni mən o qədər aldanmışam ki, o qədər anam ağlar qalıb ki, o qədər daha doğrusu bu xalqın anası ağlar qalıb ki, mən heç kimə inanmıram qardaş. Mən gözlə gördüyümə inanıram. Mənim qardaşımı səngərdən götürüb atdılar. Səngərdən atdılar ha qırağa. Amma Qubad bəyin villası var, Qubad bəyin evləri var, Qubad bəyin qardaşı deputatdır. Hər nə qədər olmaz. Mənim qardaşım mənlə imtina etsə də onu işdən atdılar. Mənim qardaşım var, mənə qarşı danışır, başlarına min oynaşlar. Yəni demək istəyirəm ki, qardaşlar, bunların milyonu var, bunlar imkanlıdırlar, imkanlı müxalifətdir. Eşşəkdən düşənin dərdini eşşək bilər. Sabah gələrlər, İlhama şərait yaratmağa çalışarlar. Əli Kərimlisi olsun, bu Əli Kərimlisi olsun, Quba Dibadoğlusu olsun. Qardaş, qabil. Qabil ən azından prezident olmasa da ana müxalifət partiyasının başındasa da olmalıdır ki, bu xalq mənə layiq bilməsə. Yəqin ana müxalifətin başında hakimiyyəti bizdiyə istədiyimiz elətdirməliyik. Yoxsa mən də bilirəm ki. Mən bu gün mənə lazım ola bilərəm, Qubad bəyə də lazım ola bilərəm, Əli bəyə də lazım ola bilərəm. Sabah onlar hökumət başına gələndə onların mənim ancaq leşim onlara sərf eləyə bilər. Mənim ölüm onlara sərf eləyə bilər. Yoxsa mən xalqı bu qədər sevən adam, bu qədər arxivlərin açılmasını istəyən adam, bu qədər günahkarların cəzalanmasını istəyən adam. Qardaş danışmışam da bunlarla. Ağzımı açdırırsınız. Lap başda duranlarla var da burada. O mənlə cücə yiyib, o çolpa yiyib, o mənimlə bilər. O gün bir nəfərlə spor eləmişəm qardaş. Bir nəfərlə spor eləmişəm. Tural Abbasın arvadı. Hansısa bir ən güclü cəbhəçi ilə bu. Tural Abbasın arvadı tərəf yaxşı kişidir, yaxşı nəsiliymiş. Biz cəbhəçilərlə yaxın olubdur. Qardaş, bunlarda belə bir şey var. Bunları qoyun qırağa ki. Bu ideologiya. Bu ideologiya murdar ideologiyadır. Bunlarla, Əli bəylə, bu xalq cəbhəsinin ideologiyasıyla biz qabağa gedə bilmərik. Biz bu tezdən qabağa gedə bilmərik. O çörək kəsib, bu nə bilim neyini, bu yaxşı oğlandı, bu 73 yaşı olsa da qalsın, nə bilim, rayon icra partiya başında. Belə şeylə olmaz, belə devlət idarə eləmək olmaz. Belə devlət idarə, hansı devlət gözəldirsə, orada ciddiyyət var, ciddiyyət. Demokratik ölkələr görür, deysələr Scholz gələcək, heç metroya avtobusa minsə də Almaniyanın kasleri Scholz, heç kim ayağa durmayacaq. Amma desələr hansısa bir bələdiyyə gəlir, yəni icra hakimiyyətinə gəlir bələdiyyə. Orada bilirsin olacaq, elə bil ki, hamı babə tarakan kimi ora-bura qaçır, hamı nəsə eləməyə çalışır. Yəni belə olmalıdır. Prezidentdən məmur qorxmalıdır, məmur ciddiyyətini qorumalıdır, ciddi işləməlidir. Yoxsa xalq qorxmamalıdır. İlham Əliyev də isə tərsinədir. Yəni məmurların heç bir ilhamdan qorumur, hamısı pulunu verib, hansı ildə orada oturmalıdır, yiyib talayıb yuxarı payını verməlidir. Xalq qorxur, xalq əsir babədə. Ay qardaş, nə danışırsın? Başını buraxın. Başını buraxın, yenə deyirəm. Qabil ideologiyada adam olmasa, qabil nə Elçi bəy, nə ulu öndər? Nə ulu öndərsən? Qoy həmsin qırağa. Mənə bircə kəlmə. Mən indi deyə bilərsiniz, mənə bircə kəlmə, qardaş deyən adamı, nə bilim, səndən yaxşı prezident olmaz deyəni, nə bilim, sən gözəl insansan, nə bilim, sənə qurban olum deyən adamı, mən qurban olum deyən adamı, mən 3 ildə bastıracam içəri, yaltaqlığa götə girənin imadəsi olacaq. Hanıba, mən burada nə qədər dedim? Kişi kimi danışaq da qeyrətimiz olsun gəlin, qeyrətdən danışaq. Mən burada nə qədər dedim ki, ay millət, Əli Kərimli hakimiyyətə gəlsə, Surət Hüseynovu gətizdirib danışdıra biləcəkmi? Elə onun ölüm səbəbi mən oldum, ha, Surət Hüseynovu.
Bak burada dəfələrlə dedim, Elçi bəy yolu gedən Elçi bəyin qarşısında Gürqoynəli bəy, Əli Xalq Cəbhəsi 86-cı ildən yaranıb 6 dəfə prezident dəyişikliyinə nail olan, amma bütün hallarda xalqın maraqlarını təmin eləyə bilməyən Xalq Cəbhəsi. Ruslar tərəfindən yaradılan Xalq Cəbhəsi. Hamısı əksəriyyəti başında duranlardan belə piyanistkalardan ibarət olan Xalq Cəbhəsi. Qabildən yaxınlığı olan əlzaminləri, niyamədinləri türməyə atan Xalq Cəbhəsi. Vidadi kimlərinin neçəsi töküldü üstümə Vidadini xahiş eləməyə. Bax elə Xalq Cəbhəsi. Piyanistkalardan ibarət Xalq Cəbhəsi. Yəni yaxşıları başımın üstə yer var. Yaxşıları mənim orada analar var, bacılar var. Qadınlar qrupu var idi. Orada biri bütün Danosu ötürürdü DTX-ya. Sonra da hamının başını yığdı. Mənə xəbər gəldi də bilirəm kimdir də o qızımla olan. Bu adam dedi orada mənim adamım var. DTX-yə işləyir. Orada mənim adamım var DTX-yə işləyir. Kim dedi Vidadi dedi. Daha hamısı getdi Xalq Cəbhəsinə. Həmin qadınları sürdülər hamısı da apardılar Xalq Cəbhəsinə. Qardaş mən burada neçə dəfə dedim bax 10 gün 15 gün bundan qabaq. Neçə dəfə dedim ki ay millət bax Əli Kərimli Xalq Cəbhəsi Elçi bəy yolu gedib. Gül qoyublar. Neyin yiyiblər? Salan indi Əli Kərimli prezident oldu. Sürət Hüseynovu gətirib danışdıracaq mı? Danışdıra biləcək mi? Ha qardaş deməli Əli Kərimli gəlməyəsiymiş prezident deyə. Deməli başqa bir adam ya qabil gələsiymiş. Deməli Sürəti də öldürəsiymişlər ki danışmasın. Hələ Sürət kimi öldürüləsi adamlardan çoxdur. Çox adam öldürüləcək. Çox adam öldürüləcək. Mən sizə dedim. Və axşam yayımda Sürət Hüseynovu necə öldürdülər? Hansı zəhərdən öldürdülər? Niyə öldürdülər? Kimlər öldürdü? Sürətdən başqa kimlər öldürüləcək? Siyahı nələr, nələr, nələr? Axşam birbaşa. Burada Qabil sensasiyalar açıqlayacaq. Gördünüzmü? Talih Qaraşovun qardaşını öldürürlər. Yalandan dedilər, intihar eləyib. Qabil nə dedi? Qabil deyəndən sonra mən deyən təsdiq oldu mu? Gördünüzmü, dəyərlən vətənlərim, deputata hücum oldu. Prezident başqa söz deyir, 2 metrədən 6 güllə deyir. Amma 7 güllə deyir. Amma o birisi deyir ki, 200 metrədən ya 150 metrədən. Gördünüzmü, mən deyən düz çıxdı. Hacı Şahinin öldürülməsində mən deyən düz çıxdı. Ailəsi mən deyəni dedi, sonra susturdular ailəsini. Olan olub, sizi də öldürməyək. Alın hesabınızı, oturun yerinizdə. Ay qardaş, ay bacılar, Polat Həşimov ölən kimi, daha doğrusu şəhid olan kimi üzr istəyirəm. Hamımız dedik mi Nəcməddin öldürtdürdü İlham Əliyevlə Rusiya ilə. Ay qardaş, gördünüzmü haqlı çıxdıq? Gördünüzmü haqlı çıxdıq? Nətərə orada 2 dənə eyni kunk var idi. 2 dənə eyni. Nətərə o birisi vurulmadı, bu vuruldu. Gördünüzmü onun mayorunun batinkasından çip çıxdı, çip. Ay qardaşlar, vallah deyirəm sizə, imama and o, nəyə and deyirsə andı kimdə mən bu dinlə biraz, mən dinlə məsafəliyəm. Mən müsəlmanam, ancaq dinlə məsafəliyəm. Məsafəli. İslam dinlə necə saygın varsa, o biri dinlərə deyilə saygın var. Hətta ateistlərə də o qədər saygın var. Mən yaradılanı yaradana görə sevirəm. Heç kimin demədiyini dedim, nüfuzum düşər deyə kimlərinsə demədiyini dedim. Nüfuzum düşər deyə kimlərinsə hədəf almadığını haqlı yerə hədəf aldım. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, biləsiniz, axşama sensasiya açıqlayacağım. Sürət sonu kimlər hansı zəhərdən öldürdü? Niyə Türkiyə çağırdılar? Kim çağırdı? Niyə öldürdülər? Nətər öldürdülər? Vay, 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 vay. İlham Əliyevin sonudur deyə daha kimlər öləcək? Canlı arxivləri daha canlı arxivlər kimlərdir, kimləri öldürəcəklər? Hə, o Lalə Şövkətli nədə, o da öldürüləcəkmi? Çox şeylər ortaya çıxacaq axşam, çox dəhşətli hadisələrdən danışacaq. Artıq Əliyevlərin sonudur. Əliyevlərin sonudur. Bəli, orasını da deyim, Əliyevlərin sonudur. Burasını da deyim. Qabil Türkoğlu hakimiyyətə gəlməsin deyə Qabil Türkoğlunu da öldürə bilərlər. Məni öldürsələr, mənim davamçım var, mənlə də betərdir. Mənə şükür oxunasıdır. Mənim davamçım var. Mənə şükür oxudası, mənim davamçım var. Narahat olmayın. Narahat olmayın. Yetər ki, hökumət başına Əli Kərimli gəldi. Kim gəldi, mənə maraqlandırmır. Məni öldürsələr belə.
O adam axırıncı adama kimi qolu qandallı gətirmirsə, gəlmirsə, Haqa məhkəməsə verdirmirsə və yaxud onu olduğu hökumətdən qaçırtdırmırsə, öldürtdürmürsə bilin ki, hökumətin adamıdır. Bilin ki, Elçi bəyin bir tayıdır. Vəssalam, sonra yalvartdıra-yalvartdıra gətirmək istəyəcək. Lazım olanda, ölkənin başında olan adam başqa dirəşməlidir. Dirəşməlidir. Amerika olsun, Avropa olsun. Yeri gələndə, sabah bugün Rusiyada daha agresiv, daha mundar diktatura əliyyələri sömürür, neynir? Sabah başqa sömürcəsilər ortaya çıxa bilər. Bir balaca şərəfli adam lazımdır, bir balaca dirəşən adam lazımdır. Ay mənim gözəl xalqım, gəlirəm Azərbaycana. Gəlirəm Azərbaycana, uzun sözün qısası, hazır olun bu payız məni qarşılamağa. Amma gecə gündüz təbliğatımı aparın, gecə gündüz. Gecə gündüz toyda, yasta, xeyirdə, şərdə, sosial şəbəkələrdə. Nəyə görə? Sabah onsuz da gələcəm lazım olan mövqeyə, çıxacağım lazım olan mövqeyə. Mən gücümü xalqdan alıram. Mən gücümü demokratik dünya güclərindən alıram. Mən gücümü hər yerdən alıram. İlhamı yıxmaq üçün gücümü şeytandan belə alıram. Sadəcə deyirəm mən bunu göz açıq deyirəm. Açıq deyirəm. Ona görə gəlirəm, ölkəni çiçəkləndirməyə gəlirəm. Hamı gözəl yaşayacaq. Hamını gözəl yaşatmağa, milli mənəvi dəyərləri qorumağa, ərazi bütövlüyümüzü savunmağa gəlirəm. Və sizlərə onu deyirəm ki, sabah deyəsiniz ki, göydə Allah yerdə yeni qurulacaq hakimiyyət qarşısında necə deyim, bizim də bu şorbada duzumuz oldu. Ürəyin rahat olsun. Könlün şad olsun ki, Qabilə mənim dəstəyim oldu gəlməyinə. Dəyərli vətənim. Artıq mən nə deyim sizə? Surət Hüseynovun öldürülməsi birbaşa İlham Əliyevin Rusiyanın, yəni İlham Əliyevin FSB-dən istəyi üzərinə oldu. Bundan başqa çox adam öldürüləcək. Canlı arxivlər hamısı öldürüləcək. Canlı arxivlər hamısı öldürüləcək. Bəylər Əyyubov da öldürüləcək. Zakir Qaralov da öldürüləcək. Bilmirəm, bir ara çıxdı ki, ölübdür Zakir Qaralov. Bilmirəm, ölüb ölməyibdir, amma Zakir Qaralov ölməyibsə o da öldürüləcək. Müdafiə naziri Zakir Həsənov da öldürüləcək. Çox adam öldürüləcək. Kemaləddin Heydarov öldürüləcək. Çox adam öldürüləcək. Çox adam öldürüləcək. Və onlarla yatağa girən, ilişkisi olan, bəlkə də müğənnimi var, bəlkə də kimlər, onlar da öldürüləcək. İlhamə Quliyeva kimi öldürüləcək. Bunlar bizə canlı şahid buraxmaq istəmirlər. Qabil Türkoğlu, Azərbaycanın gələcək prezidenti, buradan çağırış edirəm. Buradan çağırış edirəm. Buradan deyirəm, artıq yaşınız keçib sizin, yəni bu dünyanızı yox, o dünyanızı, qəbrinizi, zadınızı düşünürsünüz. Yaşlı adamlar bilirəm, yaşlı adamlar hər zaman qəbrim harada olacaq, nə olacaq, nə inəyəcək, belə şeylər düşünür. Buradan kişi sözü verirəm, buradan kişi sözü deyirəm, buradan Rəhim Qaziyev sənə deyirəm, Pənah Hüseyin sənə deyirəm. Pənah Hüseyin, daha sonra Rəsul Quliyev sənə deyirəm, Sevil Əliyeva sənə deyirəm, Mehriban Əliyeva sən ol cinən, Zakir Qaralov, Zakir Həsənov, Bəylər Əyyubov, Bəylərin adamları, Ramiz Mehdiyev, yəni uzun sözün qısası, kimlər Surət Hüseynov kimi Azərbaycanın sirrini bilirsə, Əliyevlərin sirrini bilirsə, bu narkotik inqilabı, bundan sonra balalarımızın qırılması, tərtər hadisələrinin başında olanlar, hamınız öldürüləcəksiniz. Canlı arxivləri İlham Əliyev təmizləyir. Amma sizdən mənim bir şərtim var. Bu sirləri kim bilirsə, onların hamısı elə bilməsin gizlənibdir. Hamısı öldürüləcək. Amma mənim bir şərtim var. Bir şərtim var ki, sizin bildiklərinizin hamısını zaps eləməlisiniz, arxivləşdirməlisiniz. Siz ölən təqdirdə o siyasi fəallara bizlərə qədər gəlib çatmalıdır. Mən bildiyim qədərindən Surət Hüseynov arxivləşdirmişdi, bildiyim qədərindən. Əgər siz bildiklərinizi bütün bu Elçi bəyin əclaflığı, deyək Heydər Əliyevin Elçi bəyin nə qədər xəyanəti varsa, nə qədər xalqımıza soyqırım etdilərsə, metronun partladılmasından tutmuş tərtər hadisələrinə qədər generalların öldürməsi, Slavyan Universitetdə böyük təyyarələrin, vertolyotların partladılması, günəşinin partladılması, o yatağın, neft yatağı, hər şey, hər şey, hər şey, hər şey.
Hətta səhiyyə işçilərinə üzümü tutub deyirəm. Azərbaycan 1 milyon 200 min süni mayalanma, süni maya gətirilib, 700 min ermənilərdən maya gətirib, süni maya. Qadınlar erməni doğuzdurublar. Hamı hər şey yazsın. Nə qədər pullar çıxardıblar, nə qədər adamları kimlərin yanında öldürüblər, diridir ürək çıxardı İlham Əliyev. Hamısını görüntülü şəkildə çəkin, kasetləri lazım olan yerə bastırın mı? Mesajı verin, hansı, harda kasetlər var, mən göstərəcəm. İnan Allaha bunu etməsəniz, sirlərinizi də özünüzdən aparsanız, namus və şərəfimə and olsun deyirəm. Namus və şərəfimə and olsun. Heydər Əliyevin elçivəyin sirrlərini bilən bu qətliyamlar, xalqımın başına açılan oyunların sirrini bilənlər və bu sirrləri kaset halində bizə qədər ulaşdıra bilməyənlər, sirrlərini də özünlə o biri dünyaya götürənlər, inanın Allaha namus and içirəm. Sizin sümühlərinizi belə təhqir eləyəcəm. Sizin qəbrinizi, sümühlər eləyəcəm yox, elətdirəcəm. Xalq eləyəcək. Xalq sizin sümühlərinizə od qoyacaq. Xalq sizin qəbirlərinizə pox dolduracaq. Pox dolduracaq qəbirlərinizə. Çəkəcək, yayacaq. Dünyada rəzil eləyəcək, biabr eləyəcək. Yəni mən Azərbaycanın gələcək prezidenti kimi o kürsüdə də görürəm, artıq mən bu qələbəni qazanmışam. Məni öldürəcəklər, var mənim adamlarım. Məndən betər adam burada oturacaq. Məndən betər adam. Qabilin yerini tutmaq istəyən bu saat nə qədər qabillər var? Tək qabili yerini yox, lab. Əxlaqsız Bayram Nurlunun yerini tutmaq istəyən nə qədər Bayram Nurlu var ki, o yolu getmək istəyir sadəcə. Bayram qabaqdadır deyə gedə bilmir. Əli Kərimin yerini tutmaq istəyən nə qədər Əli Kərimdən güclü adamlar var sadəcə qabaqdadır deyə. Cəbhədə olan və yaxud bəziləri cəbhədə olmasa belə. Əvvəl cəbhədə olduğuna görə qabağa düşə bilmir. Bilərsiniz, dəyərli həmvətənlər. Ona görə sirləri bilənlər hamısı arxivləşdirsin. O arxivləşdirmək birinci can güvənliyidir. Mənim arxivləşdirmişəm, qardaş. Can güvənliyidir. Mən hər şeyi zəbt eləmişəm Avropadadır. Rəhim Qazilə, yaşlı ilə çoxdur, türmə də düşmür. Türmə də düşmür, yaşı ilə çoxdur ki. Dəyərli həmvətənlər. Yoxsa siz qəbirdə lənət oxuyacaq sizə. Qəbrinizə pox dolduracaq. Xalq olaraq dolduracaq. Etməyin belə. Bütün sirlərinizi kasetə yazın. Heydər sənə nə dedi? Elçi bəy sənə has xəyanətdən dəm vurdu. Hamısını arxivləşdirin. Lazım olan vaxtı biz hökumət başına gələndə canlı arxivi məhv eləsələr də, canlı şahidləri, arxivləri öldürsələr də, amma igid ölər, igid sənsə, igid ölər, izi qalar. O kasetlər bizə lazım olacaq. Mən sonra Elçi bəyin necə xəyanətkar olduğunu, Heydər Əliyevin necə xəyanətkar olduğunu, xalqımızın başına necə soyqırımlar etdiyini, yaşatdığını xalqımıza, hamısını xalqa açıb deməliyik, göstərməliyik əziz həmvətənlər. Göstərməliyik. Görün, Rəhim Qazıyev nə dedi? Rəhim Qazıyev dedi ki, mən elə şeylər bilirəm ki, bax, Rəhim Qazıyev dedi, ha, mən elə şeylər bilirəm ki, onu desəm, Azərbaycan silkələnər, dağılar. Gör, nələr saxlayır sirlər özündə. Bundan başqa Eldar Mahmudov arxivlərin tam darmadağın edilməyən vaxtına rast oldu. Türkiyədəki, üzr istəyirəm, Rusiyadakı arxivlərə burnunu soğan, oradan da arxivlərdən məlumat bilən adamdır Eldar Mahmudov. Onu da öldürə bilərlər. Suret Hüseynov öldü, artıq açılış başladı. Çoxları öləcək. Mən adamıma deyirəm ki, and olsun Allaha deyirəm, bunu bax sizə göstərim. Yox, səslə. Deyirəm, ha, bəs Suret Hüseynov ölübdür. Deyirəm, mən dünəndən bilirəm, sırağa gündən bilirəm. O öldürüləcəyini də mən bilirdim. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım. Axşama deyir, dəhşət olacaq. Axşam biz nə olacaq? Azərbaycanı belə silkələyəcəm axşam. Axşam yayımını, qətiyyən qaçırmayın. Axşam yer, göy silkələnəcək. Axşam nələr olacaq, nələr bir bilsəniz. Axşam heç kimin demədiyini deyəcəm. Axşam kimlər öləcək, kimlər öldürüldü, surət necə öldürüldü, kimlər, hamısını deyəcəm. Axşam dəhşət olacaq, axşamki yayımı qaçırmayın. Hə, deyərəm mədələrim, Qabili haçan qarşılayacaqsınız? Sentyabr ya oktyabra hazırlaşın. Amerikanın böyük qardaşlarımızın işi düz gedəcəksə, işlər yolunda, bax, beləcə tıkırında gedəcəksə,
Uzaylıların, dünya cüzlerinin, ne bileyim lan, çok şeyler diyerdim. İşler düzgün gidecekse, oktyabr ayında hazırlaşın Kabil'i karşılamaya. Hazırlaşın. Dessalam. Sentyabr olmasa oktyabr. İşler ala bula olacaksa ala bula. Diyete bir balaca nüve silahım atıldı. Global bir nese baş verdi. Sadece bir balaca bir nece hafta işi uzatabilir. Ya bir iki ay uzatabilir işi. Ama çok güman ki sentyabr oktyabra her şey güzel olacak. Her şey güzel olacak. Kabilden düzüne, Kabilden ileri. Sevin, herkes sevin. Hergi muhalifetçiler de sevin, önde olanlar da sevin. Ama şüphelerdi bizi ayakta saklayan. Şüpheleri kırağa koymayın. Vessalam. Kurtardı. Kurtardı. Benim talebim nedir? Halkın içinin temizlenmesi olsun esas. Bunu isteyirim. Benim isteğim nedir? Güzel bir geleceğimiz olsun. Balalarımızı güzel devlete emanet eliyek. Güzel sahiye, güzel tahsil. Yani Azerbaycan'ı Almanya'ya eliyevler kimi yok. Almanya'nı Azerbaycan'a taşıyıp getirek. İlk başta bu kadar servetimiz ola Latvia, Litva, Estonya kimi yaşıyor. Yani İlham Əliyev, Quba Dibadoğlu'nun her bir morz yokudu da. Her bir morz yokudu da. Her bir nedir? Quba Dibadoğlu'nun hapsolunma səbəbini menden temiz diyen oldu mu? Bir, Quba Dibadoğlu gençler təşkilatı yaradıbdı. Yani bloklanan pulları oxuyan gençlere, Avropada oxuyan gençlere xərcləmək üçün. 700 milyon bloklanıb da 700 milyon bloklanıb, ümumiyyətlə 300 milyon dollarına həbs qoyulub. İlham Əliyev Qubad bəyə sən o pulları mən prezident olsam da, prezident olmasam da o pulları o təşkilatınla almalısan, amma mənim üçün almalısan. O mənim pullarımdır. Mənim müsadirə olunan pullarımdır. Hələ gələcəkdə mən devriləndən sonra necə də pullar alına bilər? Necə? Onun için ne yiyecekler? Qubad bəyin kasetlerini çekecekler. Müxtəlif biyabırçı kasetlerini türmədə çekecekler. Yoldaşını niye tutmuşdular? Ne bilirsiniz, ne bayırtdılar, ne çektiler. Her şey çekecekler. Her şey yiyecekler bu əclaflar. Mənim de ailəmə, mənim de əzizlərimə, mənə de her şeyi edə bilərlər. Bunların trilyonları var. Bunların, necə deyirlər, en amansız Yezid qanı deməzdim Yezidlərin içində. Yəni çox güclü bir, mırdar bir insandılar, insan da deyil, məxluqdular bunlar. Ona görə Qubad bəy ta ona görə mən prezidentəm ya prezident deyiləm. Sənin mənim əlimdə nələrim var? Sənin ancaq təşkilatın mənim pullarımı mənə qaytarmaq üçün çalışacaq. Mən hardasa gizlənsəm də mənim pullarım mənə qaytarmaq üçün. Bəs sənin buydu onun adı. Yoxsa Qubad bəy balaca bir təşkilat, hələ xalqın heç çoxsu Qubad bəyi tanımır. Bu Qubad bəy siyasətləşmiş insanlar tanıyır, sevir o cümlədən mən. Ama çok adam tanımıyor o Qubad bəy. Bu prezidentlik deyirdi ki, en azından birinci dönem hayırlı küylü adamlar olacak. En azından cesur ürəkli adamlar olacak birinci dönem. O demokratlar sonra olacak. Sağ olun, salamat qalın. Allah sizi var eləsin. Allah, biz de demokratıq. Ama biz xalq diktaturasından yanayıq. Biz xalq hərəkatından yanayıq. Biz xalq hakimiyyətindən yanayıq. Yani biz zalimler üçün diktatoruq. Məzlumlar üçün biz diktator deyilik. Məzlumların hizmetçisiyik. Sağ olun, salamat qalın. Axşam yayım. Axşam yayımı qətiyyən qaçırmayın. Qaçırsanız həyatda çox şey qaçırmış olacaqsınız. Bu yayımı bəyənin, baba orada bəyənmə işarəsini vurun. Axşam yayımında sensasiya olacaq. Ölkə baba belə silkələnəcək. Sağ olun.